Ruspadxorluq bizim rayondan götürülmür. Haqsızlıq bizim rayondan götürülmür. Hətta mən dəfələrlə gedib məlumat verirəm vəziyyətin barədə. Deyilə bilərsin bizə bizə gəlmədin. Bizə tərəf gəlmə, bizə söz demə. Biz heç kim yox, biz burada otmuşuq rayonda. Biz heç bir kəsin şikayətindən nə tədirik, ehtiyacına cavab verə bilmərik. Kanalımıza müraciət edən Laçın rayon Vağasin kənd sakini Əli Orucov bildirir ki, Ağcaqöyü rayon qış yatağında məskunlaşır. Dörd uşaq atası bildirir ki, çadırdan ibarət vaqonda yaşadığı müddətdə iki övladını ata və anasına yetirib. Yoldaşı isə görmə qabiliyyətindən məhrum olaraq ikinci qrup əli statusu alıb. Leytendaş əlavə edir ki, yoldaşını qohumlarının yardımı ilə Rusiya Federativ Respublikasına müalicəyə aparıb. Qeyd edir ki, Laçın rayon icra hakimiyyəti bunu qeyd edərək maddi imkanının olduğunu bildirib və ona ev və iş verməkdən imtina edərək onun üçün tikilən evi başqasına satmaq istəyirlər. Dörd uşaq atası olmuşam. Şamın ikisi palatkada rəhmətə gedib ki, oğlum. İki uşağım da hazırda durur. Həmin vaqonun içində bunu qeyd eləyim ki, vaqonun içində anam rəhmətə gedib, atam rəhmətə gedib, mənim ki oğlum rəhmətə gedib. Qaçqınçılıqda da həmin palatkanın içində yoldaşım ikinci qrup əlil olur. İki gözdən görmür. Demək olar ki, buna baxmayaraq mən yoldaşımı Rusya şəhərinə vəziyyəti pis olduğuna görə baş beyin travmasına jora baş beyin travmasına görə məcburiyyət qarşısında qalıb qohum əqrəbəni dost tanışın köməyi ilə Rusiya şəhərini müalicə aparmışam. Buna görə bunlar məni ev verməkdən, Laçın rayonunda iş verməkdən məhrum edirlər ki, sənə ev, iş düşmür. Sən acından ölməlisən. Bütün dokumentlər əsaslarda əlimdədir. Bunun heç bir dokumenti, heç bir nə tədir? Sənəti ələ almırlar. Bax bu gün mən bizə tikilən qaçqınlar evinin birini mən siyahıya alınmışam, bu otaqlanmışam, bu evlər mənə verilmir. Bunlar çımanqa qaçqınlar komitəsindən deyir ki, bu sizin kənd sovet cədir və Laçın rayonunun icra hakimiyyətinin zakazıdır. Həmin zakaz əsasında sənə ev düşmür. Ona görə ki, bizim ev bizim kənd 260 təsərrüfatdan ibarət, 260 təsərrüfatın tələbatın mən ödəmədən bunlar gətiriblər bu evləri başqa kəndin passanlarına 10 il, 20 il qaşğınçıqdan sonra anadan olanlara evləri sıqıb satdıqda evləri satıblar. Rüşvətxorluq mən yenə deyirəm, mən 5 ay bundan qabaq söz demişəm, buna görə qaşğınlar komitəsi mənnə prinsipə gəlib ki, sənə ev verilməcəkdi. Qaşğınlar komitəsi satdıq evlər burada göz qabağındadır, baxa bilərsiz. Bunu tələskəsizlikdən xahiş edirəm, yoxlasın. Bunu evi alan adamlar mənim yanımda deyiblər, mənim yanımda deyiblər ki, Ba bu ev gördüyünüz kimi, ba bu evlər ağzı bağlı hələ də qalçı cəmaət nümayiş eləyir üçün qırağa satıldığına görə, bizim kəndin tələbatı ödənilmədiyinə görə, mən kimləri çöldə qaldığına görə. Mən özüm Qarabağ veteranı. Bu günlər məcburiyyət qarşısında qalıb, hörmətli prezidentimizin və ulu öndər Heydər Əliyevin şəkilin pəncərəmə vurub, ancaq mənim arxalandığım orqan itçiləri yox, rayon işçiləri yox. Mən arxalanmışam hörmətli keçmiş, rəhmətli Heydər Əliyevin şəkillərlə arxalanıram. Rüşvətxorluq bizim rayondan götürülmür. Haqsızlıq bizim rayondan götürülmür. Hətta mən dəfələrlə gedib məlumat verirəm vəziyyətin barədə. Bu deyə bilirsən bizə bizə gəlməyinə, bizə tərəf gəlmə, bizə söz demə. Biz heç kim yox, biz burada otmuşuq rayonda. Biz heç bir kəsin şəhadatına nə təhr deyirik, ehtiyacına cavab verə bilmərik. Burdan tələb etməyinlə Get cinə qaçqınlar komitəsi deyir, get, get qaçqınlar komitəsinə get, qaçqınlar komitəsi deyir, get rayon rəhbərliyinə get. Bunlar məni bəhanə qoyub ki, yoldaşı Balensiya apardığına görə sənə ev düşmür. O bəhanə ilə mənə tikilən evi satıblar başqasına. Artıq dərəcədə xahiş edirəm. Mən gəlib evin açıb yığılmışam içərin. Həmin qaçqınlara tikilən evin hörmətli mərhum Böyük tağımız Heydər Əliyev deyirdi qaçğın. Harda boş ev var, açığın, orada da müvəqqəti olaraq olun. Mən də gəlib həmin bizə tikilən evlərin birini açıb yığılmışam içinə. Mənə burada nə işıq, nə su, nə qaz vermirləşsiz olmaz. Bunlar mənə zülm elir. Beş aydır mən bu tüsküdə, bu qazanda, bu çöllərdən olduğun gərmə yenə təkrarlayıram. 92-ci ildə ermənlər mənə yaşatdığı həyatı bunlar mənə bir də yaşadır. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyeva müraciət edir. O ona yardım edilməsini, ev və işlə təmin olunmasını xahiş edir. Artıq dərəcədə xahiş edirəm bizə köməkdarlıq eləyin. Bu dərəcədə haqsızlıq, bu dərəcədə nə tədir, ədalətsizlik olmaz. Mən işsiz, mən gücsüz, mənim xəstam var. Dərman pulunu biz çatdıra bilmirik, dərman pulunu ala bilmirik. İmkan da vermirlər başqa yerə gedib işləyəsən, şey eləsən ki, burada olmadınsa heçinə düşmür. Xahiş eləyirəm, artıq dərəcədə bütün ölkə xalqından mənim bu səsimi hörmətli prezidentimizə və hörmətli vitse prezidentimiz Mehriban xanıma çatdırasınız.